Danışır Mahaçqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Mahaçqala Həmkarlar İttifaqı evində keçmiş tədbirdə Respublikanın xalq yığıncağına seçkilərdə Yedinaya Rusiya, Ümum Rusiya Siyasi Partiyası regional bölgəsinin üstünlük əldə etdiyi barədə müzakirələr aparılıb. Qeyd olunub ki, seçkilərdə iştirak edənlərin 80% bu partiyaya səs verib. Xalq yığıncağının tərkibi nəzərə çarpacaq dərəcədə dəyişib, əksəriyyət gənclər və qadınlardan ibarətdir. Respublikanın hökumət sədri Əbdüssəməd Həmidov Kaspisk şəhər başçısı Məhəmməd Abdullayevin müşayiəti ilə şəhər ərazisində tikilməkdə olan müasir tipli məktəb və bağçanın inşaat meydançasına baş çəkib. Xatırladırıq ki, bu sosial obyektlər ölkə regionlarının ümumi təhsil müəssisələrində yeni yerlərin təmininə yardımçı proqramının tətbiqi çərçivəsində inşa edilir. Federal büdcədən bu məqsədə 851 milyon rubldan artıq subsidiya ayrılır. Əlavə olaraq 80 milyon rubl vəsait birgə maliyyələşdirmənin təmini üçün Respublika büdcəsində nəzərdə tutulur. Kaspisk'də 1224 yerlik məktəb binasının inşasına cari ilin yanvarında büdcədən kənar mənbələrin cəlbi ilə başlanılıb. Əbdüssəməd Həmidov işlərin keyfiyyətindən razı qaldı və binanın cari ilin sonuna təhvil verilməsi zəruriliyini inşaatçıların diqqətinə yetirdi. İnşaatçılar öz növbəsində obyektin vaxtında istismara veriləcəyini vəd edib. 280 uşaq yerlik bağça binasının inşasına diqqət yetirən Əbdüssəməd Həmidov cari ilin sonuna Rusiya Federasiyası prezidentinin may fərmanlarının tətbiqi çərçivəsində Kaspisk'də 140 uşağı əhatə edəcək daha bir bağça binasının istismara veriləcəyini də qeyd edib. Dağıstana cari 2016-cı ildə dövlət büdcəsindən güzəşli vətəndaşlara dərman preparatlarının, tibbi ləvazimatın və əlil uşaqlar üçün müalicə məqsədli avadanlığın əldə edilməsinə 333 milyon 153 min rubldan artıq vəsait ayrılacaq. Müvafiq sənədi Rusiya Federasiyasının baş naziri Dmitri Medvedev artıq imzalayıb. Qeyd etmək yerinə düşər ki, cari ilin ikinci kvartalında federal registrə əlavə olaraq dövlət sosial yardımına ehtiyacı olan 116.485 nəfər salınıb ki, bu rəqəm ümumilikdə 3.676.747 nəfər təşkil edir. Yaxın günlərdə Hunzax rayonunda Qafqaz Qonaqpərvərliyi Məktəbi Mədəni Maarif layihəsi çərçivəsində təlim keçəcək. Paralel olaraq rayonun 9-11-ci sinif şagirdləri üçün də müvafiq mövzuda dərslər keçiriləcək. Tədbirə 300-ə yaxın şagird cəlb olunub. Qeyd etmək yerinə düşər ki, layihə Şimali Qafqazın kurortları aksioner birliyi tərəfindən işlənib. Hunzax məktəblilərinin layihədə iştirakına Respublikanın Turizm və Xalq Bədii Sənətləri Nazirliyi təşəbbüs göstərib. Dərbənd şəhər müdiriyyətinin mətbuat xidmətindən daxil olmuş məlumata əsasən Ziyavuddin Məhəmmədovun Peri Xeyriyyə Fondu Dərbənddə Çar 1-ci Piotrun evi muzey kompleksi ilə birgə oktyabr ayının 11-dən 16-sına dək 15 yaşından 25 yaşına dək yeniyetmə və qızlar üçün Dərbəndin tədqiqi üzrə payız məktəbini təşkil edəcək. Təşkilatçıların fikrincə 5 gün gedişində müvafiq məşğələlərə cəlb olunan iştirakçılar foto, video, müasir incəsənət nümunələri dizayn vasitəsilə Dərbəndlə geniş tanışlıq əldə edə biləcəklər. Müvafiq məşğələləri memarlar, arxeoloq və psixoloqlar aparacaqlar. Məşğələlər ayrı-ayrı qruplar üçün şəhərdə və müxtəlif emalatxanalarda təşkil olunacaq. Peşəkarların rəhbərliyi altında qrup üzvləri yeni layihələrin tətbiqi yollarını da arayacaqlar. Məşğələlər pulsuzdur. Respublika Kənd Təsərrüfatı və Ərzaq Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən cari il region aqrarçıları 1 milyon 500 min tondan artıq meyvə tərəvəz əldə edə bilmişlər. 28 min hektardan 990 min tondan artıq tərəvəz toplanıb ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 200 min ton çoxdur. Hektardan orta məhsuldarlıq 348 sentner təşkil edib. Mütəxəssislərin sözləri ilə məhsul toplanışı təxminən daha 2 ay demək olar ki, noyabr ayının ortalarına dək davam edəcək. Müvafiq müddət gedişində kənd zəhmətkeşləri 1 milyon 300 ton əlavə məhsul əldə etmək iqtidarındadır. Hal-hazırda Respublikada kartof toplanışının qızğın çağıdır. Sentyabr ayının 19-una olan məlumata görə artıq 12 min hektardan 237 min ton kartof yığılıb. Orta məhsuldarlıq hektardan 196 sentnerdir. Cari il bir qayda olaraq 380 min ton kartof əldə ediləcək. Bostançılıq məhsullarının toplanışı
yağışı isə başa çatmaq üzrədir. Ümumilikdə 210 min ton məhsul toplanıb. Məhsuldarlıq hektardan 284 sentner təşkil edib. Tərəvəz və meyvə toplanışında Dərbənd, Kizlər və Xasayurt rayonunun aqrarçıları irəlidədir. Dağıstanda Düyü, Qarğıdalı və Günəbaxan yığını da davam edir. Bugünə 1000 hektardan artıq sahədən 5000 ton düyü əldə olunub. Orta məhsuldarlıq isə hektardan 47 sentnerdir. Respublika Kənd Təsərrüfatı və Ərzaq Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə cari il regionda düyü üzrə plan artıqlaması ilə yerinə yetirilib. Ümumilikdə 16 min hektarda düyü əkini nəzərdə tutulurdusa, nəticədə 18 min hektardan artıq sahə düyü üçün təmin olundu. Kizlər və Babayurt rayonunun düyüçləri fərqlənir. Kizlər rayonunda 3000, Babayurt rayonunda müvafiq olaraq 1000 tondan artıq düyü yığılıb. Respublikanın kənd təsərrüfatı müəssisələrində artıq 55 min ton qarğıdalı və 6 min ton günəbaxan tumu əldə edilib. Məhsul toplanışı davam edir. Dağıstan Gəncləri İnformasiya Analitik Mərkəzindən verilən məlumata əsasən sentyabr ayının 25-də Mahaçqalanın mərkəzi meydanında Varkaut üzrə açıq Dağıstan çempionatı keçəcək. Yarış Dağıstanın Gənclərlə İş Nazirliyi tərəfindən təşkil olunur. Dağıstan, Çeçenistan, Şimali Osetiya, Alanya respublikalarından, Stavropol və Krasnodar diyarları və Rostovdan çempionata gələn iştirakçılar iki nominasiyada çıxış edəcək. Siz xəbərlər buraxılışını dinlədiniz.